Bəşəriyyətin ən qanlı, qanlı olduğu qədər də dağıdıcı savaşında 2-ci Dünya müharibəsində 100 minlərlə həmvətənimiz iştirak etdi. Tarixçilər onların sayını 730 min civarında göstərirlər. 10 minlərlə insanımız göstərdiyi fədakarlığa görə fərqləndi, ali dövlət mükafatları ilə təltif edildi. Faşizmə qarşı müharibədə seçilən onlarla azərbaycanlı isə Sovet İttifaqının ən yüksək qiymətinə, Sovet İttifaqı qəhrəmanı adına layiq görüldü. Həmin insanların içində seçilən qəhrəmanlardan biri əfsanəvi partizan kimi tanınan Mehdi Hüseynzadə idi. Onun haqqında yazılan kitablar, çəkilən filmlər belə qəhrəmanın portretindəki cizgiləri tam əksi deyil. Bu da tarixçilərin fikridir. Hə, sənin başının qiyməti nağ yeri 500 000 deyil. Uşaqlıqdan fitri istedadı və zəkası ilə yaşıdlarından fərqlənə Mehdi Hüseynzadə 1918-ci ilin dekabrında Bakı ətrafındakı Novxanı kəndində doğulub. O, məşhur yazıçı və müəllim Süleyman Sani Axundovun müdür olduğu məktəbdə oxuyub. Bakıda rəssamlıq məktəbini bitirən Mehdi 1937-ci ildə indiki Sankt-Peterburq şəhərində Xarici Dillər İnstitutuna daxil olsa da, 3 il sonra Bakıya qayıdaraq təhsilini Azərbaycan Dövlət Pedagoji İnstitutunda davam etdirdi. 1941-ci ildə Sovet İttifaqının 2-ci Dünya müharibəsinə zorla qoşulduğu vaxtda o səfərbərliyə alınaraq Tbilisi-dəki piyada məktəbinə göndərildi. Uzun olmayan bir illik döyüş yolu Kalaç rayonunda dayandı. Buna əslində qəhrəmanlıq yolunun başlanğıcı da demək olardı. Ağır yaralanaraq əsir düşən Mehdi Hüseynzadə Ukrayna, Polşa, İtaliya və Yugoslaviyadakı əsir düşərgələrində ağla gəlməz işgəncələrdən keçdi. Biz səninlə qaranlıq çəkəndə sahildəki ateliyənin yanında görüşürük. Seansın başlanmasını xəbər verirsən. Ancaq ehtiyatlı ol. Bu sizin şəxsi vəsiqəniz, bu da Gestapo'nun xüsusi vəsiqəsi. Mehdi Hüseynzadə onların bu prizmadan yanaşaraq seçdikləri adamlardan oldu. Almanlar onun bacardığını, dil bilmək qabiliyyətini nəzərə alaraq 3 aylıq hərbi məktəbə göndərilməsini təklif etdilər. Bu təklif elə Mehdi Hüseynzadə üçün göydən düşmə oldu. Tikanlı məftillər, gecə və gündüz qorunan ərazi azadlığa aparan yolların qapısını kəsirdi. Orada isə vəziyyət fərqli olduğundan azadlıq ümidi yaradırdı. Elə onlar Yugoslaviya İtaliya partizanlarına qoşulduqdan sonra Mehdi Hüseynzadə Gradnik adına diviziyada təxribat kəşfiyyat dəstəsini yaratdı. Mehdi Hüseynzadə sözün əsl mənasında İtaliyada, Yugoslaviyada göstərdiyi partizan əməliyyatı təkcə Azərbaycan xalqı üçün yox, o zaman Sovet İmperiyası deyilən o ölkənin ərazisində olan bütün düşmənə qarşı aparılan mübarizədə o böyük bir əfsanəvi ad çıxartdı. Mehdi Hüseynzadənin adı ilə bağlı əməliyyatlar saysızdır. Trieste çıxan faşistlərə xidmət göstərən 2-ci Piccolo qəzeti redaksiyası və mətbəsinin Via küçəsində Hitlerçilər üçün ayrılan 2 barın 200 ton benzinlə dolu anbarın partladılması, Qaritsa şəhərindəki bankdan partizanlar üçün götürülən 1 milyon marka pul, bütün bunlar onun həyata keçirdiyi əməliyyatların tam olmayan siyasi idi. 25 maşınla bərabər hərbi qarajın yandırılması, əsgər və zabitlər üçün nəzərdə tutulan mehmanxananın Fortuna küçəsindəki kazinonun yerlə yeksan edilməsi də onun adı ilə bağlı oldu. Mehdi Hüseynzadənin rəhbərliyi ilə partizanlar Goritsa şəhərində yerləşən tipografiya qrupunun bütün arxivini ələ keçirdi. Artıq onun təxəllüsü Mikhailo adının özü faşistlərdə vahimə yaradırdı. Əfsanəvi partizanın başı üçün qoyulan ağla gəlməz pul mükafatının məbləği həmin vahimənin göstəricisi idi. Zəhmətimiz hədər getmədi. Tez kaç. Anjelika'dır. Bunu atma. Burak. Dayan. Burak, onu öldürecekler. Dayan diye atsana. Burak. Onu da mahvedersen tapşır da bozular. Benim zabitle görüşüm var. Saat 9'un yarısında. İşitirsiniz. 9'un yarısında. 1944-cü il noyabr ayının 16-sında Mehdi Hüseynzadə Partizan Birləşməsi qərargahının tapşırığı ilə faşistlərə məxsus hərbi sürsat anbarını partladaraq geri qayıdarkən Alman keşikçiləri ilə üzbəüz gəlir. Qeyri-bərabər döyüş olsa da o sona qədər döyüşdə ağır yaralanaraq həlak olur.
Adriatik dənizi sahillərindəki Çipovani kəndində əfsanəvi qəhrəmanın dəfni əsl hüzün günü kimi yadda qaldı. Onun Hüseynzadə vətəndə cinayətkar kimi qələmə verilir. O qondarma cinayət işini sonralar ümummilli liderimiz belə xatırlayacaq. Öncə bunu belə verdilər ki, bu həmən başqaları kimi əsir düşübdür, gedib faşistlərə xidmət edibdir və ilkin materiallardan Mehdi Hüseynzadə haqqında belə bir təsəvvür yarandı və belə bir materiallar da hazırlandı. Ancaq indi xoşbaxtlıq da orasındadır ki, biz bunun dərinliyinə getdik və şəxsən mənim özüm, bunu mən sizə indi ola bilər, mən ilk dəfədir bunu deyirəm. Mən şəxsən bunu başladım, Rusça demişəm, kapat dalşi, qlubji, dərinliyinə getdim. Dərinliyinə gedəndən sonra baxdıq, gördük ki, yox, doğrudan da bu əsir düşübdür. Doğrudan da bu gedibdir, faşistlərdə xidmət edibdir. Ancaq bunun xidməti nədən ibarətdir? Bu materialları qaldırdıq. Bu materialları qaldırdıq, o vaxtları, mənim xatirimdədir, bunları qaldırdıq təxminən 56-cı, 57-ci illəridir. Bunları qəbul etmirdilər. O vaxt biz bu materialları qaldırdıq, verdik və olan olub keçən keçib bu materiallar meydana çıxanda bizim özümüzdə bir fikir yarandı ki, biz oçerk yaradaq. Onun o Sovet İttifaqı qəhrəmanı adı alması da çox uzun çəkdi. Uzun çəkdi. Bunu da etmək istəmirdilər, inanmırdılar Moskvada buna. Çox biz əziyyət çəkdik bu barədə. Oh, mən KGB-də işləyirdim. Çox əziyyət çəkdik. Ancaq bu materialı sonra biz təqdim elədik Komsomola. Komsomolda da rəhmətli İmran Qasımovla Həsən Seyid Bəyli, o vaxtları gənc bu sahədə fəaliyyət göstərən adamlardır. Bunlar bu materialı tez götürdülər. Və tez götürdülər və biz də onlara kömək etdik, nə vardı hamısını verdik. Onlar bunu yazdılar, sonradakı film çəkildi. Film çəkiləndən sonra, böyük bir çətinlikdən sonra ona Sovet İttifaqı qəhrəmanı adı verildi və onu verəndən də sonra yenə də, axırı yenə gəldi. Mənə qismət oldu ki, mən gəldim o Mehdi Hüseynzadənin xatirəsinə böyük bir abidə yaratdıq və onu da xatirimdədir, 73-cü ildə gələk ki, böyük təntənə ilə açdıq. Sonra da o bizim daimi bu 9-u may günlərində bizim ziyarət etdiyimiz çox belə gözəl bir yerlərdəndir. SSRİ Ali Soveti Riyasət Heyətinin fərmanı ilə o, Sovet İttifaqı qəhrəmanı adına layiq görüldü. Bu haqqın öz yerini tapması idi.